Bakıda son 6 ayda toplanan meşə tullantıları arasından 100 kilograma dək müxtəlif növdə qəpik yığılıb. Həmin qəpiklər Mərkəzi Banka təhvil verilərək kağız valyuta ilə dəyişdiriləcək. Həmin vasitə ilə körpələr evinə hədiyələr alınacaq. Həmin pullar Təmin Şəhər Açıq Səhmdar Cəmiyyətinə aid Balaxanda yerləşən bərk meşə tullantılarının çeşidlənməsi zavodunda zibil kütləsində ayrılıb. Bu pullar içərisində 1-3-5 qəpiklər üstünü təşkil edir. Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyəti mətbuat katibi Vüqar Babayevin sözlərinə görə, şəhərin müxtəlif hissələrindən toplanan tullantılar Balaxanadakı çeşidlənmə zavoduna gətirilir. Bu tapıntılar arasında bəzən vacib sənədlər, silah hissələri, pul və hətta tarixi sənədkarlıq nümunələri də olur. Tullantılar arasında bəzən maraqlı olur ki, hətta tarixi əşyalar, məişət əşyaları filanlar da tapılır, mis, gümüş qablar tapılır. Biz onu da burada mini muzey deyirik biz buna. Çeşitləmə zavodundakı bu otaqda mini muzeyimizdə sərgiləyirik. Son 6 ayda toplanan qəpiklər Mərkəzi Banka təhvil veriləcək, əvəzində kağız pulla dəyişdiriləcək. Həmin vəsaitlə isə xeyriyyə məqsədi ilə körpələr evinə hədiyyələr alınacaq. Qeyd edək ki, Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyətinə aid tullantıların çeşidlənməsi zavodu paytaxtdan toplanmış tullantılara kağız, şüşə, plastik, metal və s. formada ayrı-ayrı yığılır. Daha sonra onlardan xam mal kimi istifadə edərək yeni məhsullar hazırlanmaq üçün müxtəlif təkrar emal müəssisələrinə göndərilir. İş prosesi zamanı tullantılar arasında vaxtaşırı olaraq tullantı hesab olunmayan əşyalar aşkarlandıqda aidiyyatı qurumlara təhvil verilir. Orxan Rasifoğlu, Ayaz Qocayev, Cavçı. Orta məktəb